Nə qədər qulaq assaq da doymuruq bu səsdən, bu ifadan. Allah bu səsi bizə çox görməsin. Və bugün studiyada qonağım bu möhtəşəm səsin sahibi Polad Bülbüloğludur. Xoş gəlmisiniz. Çox sağ olun, minnətdarım. Necəsiz? Yaxşıyam. Necə yaxşısız? Lap yaxşıyam. Şuşa qayırandan sonra lap əlayım. Mayın 8-də... Sizin səsiniz gəlməlidir hər yerdən, bülbülün səsi gəlməlidir hər yerdən. Çünki Şuşanı bülbülsüz, bülbülü Şuşasız heç cürə təsəvvür etmək olmur. Və təbii ki, o görüntülər hansı ki, doğrudan da hər birimizdə bir mistik duyğular yaratdı. Ora getməyiniz, ata ocağına getməyiniz, atanızın əkdiyi ağacı qucaqlamaq, otaqları gəzmək. İstəyərdim ki, uşaqlığınıza qayıdaq, atadan danışaq, Şuşadan danışaq. Bilirsiniz, bir tərəfdən bu çox asan görsənir, o bir tərəfdən doğrudan o acı 30 ili yada salmaq çox çətindir. Bilirsiniz, çox maraqlı siz dediniz, belə mistik bir şey ki, 61-ci il idi, haradasa avqustun əvvəli idi, atam dedi ki, oğlum maşın sazdır, dedim, sazdır, hara belə gedirik, dedi, Şuşaya gedəcəyik. Və doğrudan bir neçə gündən sonra, deməli, dedi ki, biz gedirik Şuşaya və gördüm, deməli, orada danışdığım musikçilərdə zaten ki, Şuşada konsert verəcək. Və o vaxtı da mənim anam zəng elədi, Teymur Əliyev Dövlət Televiziya Radio şirkətdir, o vaxt komitə idi, komitənin sədri idi. Anam zəng elədi ki, bəs Teymur müəllim, Bülbül Şuşaya gedir, bəlkə bir operator göndərəsiz çəksinlər də, yadigardır, belə deyilidir. Və o vaxtı, deməli, Kərim Kərimov və operator Nəriman Şıxaliyev gəldir Şuşaya və məşhur o Bülbülün kadrları onda çəkilmişdi, bu 61-ci il avqust ayı. Tarixi kadrlar, bəli. Və Bülbül Şuşada iki konsert verdi. Valla nə deyim də, indi mən özüm də daha sonra peşəkar musikçi oldum. Bəlkə də ömründə elə konsert verməmişdim. Bu Şuşa cəmatı da hər bir zəngülaya, hər bir uzun notaya, hər bir o yüksək notaya hələ bir reaksiya verirdi. Orada bir real nuçilişi vardı. Ən böyük salon. Ruhların musiqi elədi. Çox qəribə bir şeydir də. Bu iki konserti Bülbül verdi, o kadrları çəkdi. Avqustun ortasıydı, dəqiq rəqəmlər yadımda deyil, avqustun. Gəldi və sentyabrın 26-sında dünyasını dəyişdi. Bədə yəni, getdi, sağollaşdı. Bəli. Torpağı ilə, Şuşa ilə. Və 82-ci ildə biz iki dəfə Şuşada olduq. Böyük öndərimiz Heydər Əliyevdir. Cənab Prezidentin göstərdiyi şəkil. Bəli, bəli, o ərəfə. Çox məşhur şəkil. Bəli, bəli. O şəkil də necə meydana gəldi. Deməli, birinci dəfə Vagifin məqbərəsinin açılışı idi. Qış vaxtıdır, deyirdi, amma möhkəm qar yağdı o gün. Möhkəm qar yağdı və Azərbaycanın bütün görkəmli ziyalıları oradaydı. Fərhad Bədəbəli ilə bu haqda söhbət etmişdik. Bəli, biraz da o danışmışdı, bəli. İkinci dəfə isə, o da 82-ci ildi, yayda, Natavanın orada abidəsi açılırdı. Və biz belə cavan idik, Fərxat da orada idi, mən orada idim. O vaxtı da belə o vaxtın cavanları. Bir də kimsə belə qaça-qaça gəldi ki, Heydər Əliyev çağırır. Mən yaxınlaşdım və o şəkil o vaxtı çəkildi. Deməli, Heydər Əliyevdir, onun yanında o vaxt APKOM-un birinci katibi Kevorku vardı, o biri tərəfdən Şuşanın birinci katibi Niyaz Hacıyev idi və bizim hörmətli gələcək prezidentimiz o vaxtda onun 16 yaşı var idi.
Ve Heydar Aliyev qayıtdı mənə, dedi ki, sən xəbərin var, burada sənin atanın evi var. Dedim, təbii, xəbərim var. Sən orada olmuşsan? Dedim, bəli, olmuşam. Nə var orada? Dedim, orada bir ailə yaşayır. Tanıyırsan kimdir? Dedim, yox, bir-iki dəfə olmuşam, bir ailə deyir, iki dənə uşaqları var, salam mələkim, belə də evdə yaşayırlar. Qayıtdı o Şuşanın birinci katibinə, deyir, sən xəbərin var, kimdir o ailə? Dedi, belə də işçimizdir, işləyir. Burada Bülbülün evi var, harada doğulub, Bülbülün doğulan evi, orada ailə yaşayır. O ailəni yaxşılıqla, hürmətlə, baxın nə istəyirlər, necə istəyirlər, amma onları oradan deməli, köşütmək lazımdır. Özü bir də belə barmağı da belə, bir də cəmaatı incitməyəsiniz. Onlara... Çünki ora mədəniyyət ocağıdır bəli, da, bəli. Bəli, başa salın ki, orada muzey olacaqdır siz və qısa bir zamanda orada muzey təşkil edin. Belə bir göstəriş verdim. Mən də bəstəkar, ifaçı o vaxtı bütün ittifaqda, dünyada gəzirdim. Bəli. Amma deməli, təbii bu çox vacib bir məsələ idi. Anam qoşuldu bu məsələyə və anam o vaxtı bilirsiniz də Bakıda olan Memorial Muzeyin müdürü idi. Bəli, bəli. Bütün bu şəkillər, sonra eksponatlar da anam orada idi. Və doğrudan o vaxt Mədəniyyət Nazirliyi çox operativ. Və o evi təmir eləmək üçün mən o vaxtı bir neçə dəfə, getdik. Təbii ki, Şuşaya getdik, gəldik. O vaxtı 4-5 saatə gedib gəlirdik. Və orada deməli, birinci dəfə getdik, bir layihə çəkdik, sonra getdik, nə bilim, nəyisə bir, bəlkə 6-7 dəfə, hər dəfə də gəlində 2 gün, 3 gün qalırdıq. O vaxtı mənə dedilər ki, burada çox gözəl və qəribə ancaq Şuşada bitən bir gül var, adı da Xarı Bülbül. Hətta mən belə təcrübələndim, dedim, bəlkə sarı bülbül, dedilər, yox, xarı bülbül. Adı, is, belə adı, əsli adı xarı bülbül. Yeri gəlmişkən, indi xarı bülbülə bürünmüsünüz. Bəli. Onu gəzdirirəm, Moskvada da gəzdirirəm. Sonra bir deyil, qalstukumda da var. Çox gəzəl, onu vurguluyuram. Xarı bülbül simvol, Şuşanın, Qarabağın simvolu çevrilib. Və mən niyə də siz deyirsiniz, mistik belə şeylər var. O vaxtı... Mən hətta istəyirdim onu Bakıya gətirim, çox qəribə bir şeydir. O gülü oradan dərirsən, özü də mayın aradasa 15-dən mayın axırına kimi belə gül açır. Yarım saatdə 40 dəqiqə solur. Hətta bir dəfə mən dedilər ki, şəkər bəlkə qatmaq lazımdır. Bir dəfə o vaxt striptasız satırdılar, striptasız qoşdum. Neynəyirsən, ən çoxu bir saatdə solur gül. Yəni ancaq bu torpaqda, ancaq bu günəşdə, ancaq bu havada bu gül bitir, açır, çiçəklənir. Elə çox... ona görə də xarı bülbüldür də. Yaqın belə. Onu ya... hər istəyən götürür. Və çox qəribədir o mistik şeylərdən deyirsiniz. 88-ci ildə məni Mədəniyyət Naziri təyin edəndə birinci fikrim oldu ki, mən Şuşada folklor festivali keçirdəcəm və adını xarı bülbül qoyacaq. Oy. Və o vaxtı inanın mənə ki, çox adam Bakıda da soruşurdu, xarı bülbül nə deməkdir, heç bilmirdilər. Sonra da doğrudan hələ birincini biz 89-cu ildə keçirdik, Şuşana Cıdır düzündə, Cıdır düzü özündə 7 dənə səhnə qurmuşdum və 7 dənə səhnədə Cıdır düzündə 12-14 yaşında uşaqlar Qarabağ şikəstəsini oxuyurdu, festival oyuna başladı. Sonra biz deməli 90-da, 91-də keçirdik və 92-də də keçməli idi. Və 92-də artıq 500-ə qədər iştirakçı haradasa 30 ölkədən. Öz ölkələr nə? Amerika, Hollandiya, Almaniya, İsrail, bütün, Türkiyə təbii, dünyanın, Sovet vaxtı, hayır, o 90-cı, 91-ci də, 91-ci də dağıldı. Və bildiyiniz kimi mayın 8-dən 9-una keçən gecə Şuşa işğal olundu və ya 16-sında ya 17-sində festival başlamalı idi və belə də fikir var idi ki, axşı bu cəmaat viza alıb, bir belə kollektivlar, bir belə bütün dünyada biabır olacaq. Bəlkə aşağıda keçirdək, Mingəçevirdə, Gəncədə, Bakıda, dedim, yox. Və and içdim ki, Şuşa qayıtmasa bu festival olmayacaq. Hı-hı. Ancaq bu festival Şuşada olmalıdır və o vaxtı mən deməli, nə ünvan var idi, Dünya Mədəniyyət Nazirliyinə çox sərt bir məktub yazdım, UNESCO-ya, ayrı təşkilatlara, ona, hamısına ki, Şuşanın tarixi, Şuşanın əhəmiyyəti, Şuşanın Qafqaz Konservatoriyası olması, Şuşanın hansı insanları, hansı musiqiçiləri yetişdirilməsi və s.
Haradasa bir iki sayfalık, üç sayfalık mektubu idi, imzaladım, gönderdim ama tabii artık faydası olmadı. Ve indi görün ömür gün necə getirip ki, hörmətli prezidentimiz dedi ki, bu yıl Xarı Bülbül keçiriləcək Şuşada və keçiriləcək. İşğal altında olanda torpaqlarımız, siz səhv eləmirəmsə orada olan yeganə bəli insansınız. İki dəfə, özü də bilirsiniz, çox böyük çətinliklə, onu deyəcəksiniz, o da o bir fərq. Mistikadır. O fərq. Doğrudan mistikadır. Mənim tez-tez elə bilir ki, həm qəlbimə, ürəyimə, yuxuma gəlirdi, o belə Şuşada böyük bir küçə var, sonra oradan sola dönürsən və orada atamın evidir. Yuxuma gəlirdi ki, hələ bir mən bu Şuşada gedirəm və günəş vardı. Belə bol-bol günəş, hələ bil ki, günəş üstümdədir. Bir neçə dəfə bu, belə bil ki, bu yuxudur, görürsən. O siz deyən söz xorçuma gəldi, mistikadır bu. Sonra imkan yarandı. Deməli, burada çox böyük çətinliklər var idi. Mən bunu birinci dəfədir deyirəm, doğrudan da hörmətli prezidentimizə dərin təşəkkürümü bildirmək istəyirəm. Çünki o vaxtı da bütün güc nazirləri bunun əleyinə idi. Ki, yəni, təhlükə çoxdur, oradan vertolyotla uçmaq lazımdır, vertolyotu vura bilərlər. Əlbəttə, təhlükəsizlik təmin olunmalı. Deməli, provokasiya ola bilər, dünya çapında bir skandal ola bilər, eləməyin, lazımdır. Amma hörmətli prezidentimiz mənim xahişimi nəzərə alaraq göstəriş verdi ki, bu tədbir keçirilsin. Və birinci dəfə 2007-də biz gedəndə bir kilometr sərhədə qalmış minalardan xüsusi belə bir yol açmışdılar. Belə götürsək bir 80 santimetr, bəlkə 1 metrə belə. Deməli, haradasa bir 800 metrə biz tərəfdən və haradasa 400 metrə o biri tərəfdən. Amma onda evə gedə bilməmişdiniz də. Yox, getmişdik. Məqsəd o idi də. Təbii ki, məqsəd o idi. O, məsələn, Xankəndində görürüz də, onlar da bir atribut idi. Amma əsas o idi ki, biz Şuşaya qalxaq, Fərxat da bizi inəydi, Kamal Abdullah bizi inəydi. Və doğrudan da, bilirsiniz, son dəqiqəyə kimi inanmırdıq ki, bu olacaq. Onun üçün yenə deyirəm, bu hər şey indi açmaq bəlkə tezdir. Çox böyük çətinliklər vardı. Kamal Abdullah rektor idi. Deməli, səhər çıxmalıyıq. Yenə də inanmırsınız. Yox, gündüz gəldim. Onun üçün belə tam məhvirlər hamısı olunurdu. Gəldim, qalxdım yuxarı, qabul otağında qız odum, belə yaxşı adımda qaldı. Dedim ki, Kamal müəllim yerindədir. O da dedi ki, bəli, yerində buyuruz. Dedim, yoxdur, hər hədə məruzə elində, bəlkə məşğuldur ya da. Qız girib içəri, qapı açıqdı. Kamal müəllimə deyir ki, biz Polad Bülbül oğlu gəlib. Kamal da biraz zarafat deyir, özü gəlib, yoxsa partiyatını gətiriblər. O qədər gülmüşəm, bu sözü deyilə kimi yanımdadır. Girmişəm, salam 5-15, çoxdan da görüşmədik, ondan bir yandan belə söhbət edildi. Bir də qayıtdım ki, Kamal, Şuşa gedmək istəyirsə, poxdum elə belə. Şuşa, necə ola bilər? Dedim, ola bilər. Səhər amma çıxmalıyıq, saat 6-da. Zarafat edirik. Yox, o da zarafat olar, durub gəlmişəm. Partiyatım da öyrə, özüm gəlmişəm. Razılaşdırılmasa necə belə şey ola bilər? Təbii ki, belə. Sonra gittim Fərxadın yanına, axşam. Fərxadı deyirəm ki, Fərxad, sabah Şuşaya gedirik. Baxır mənim, zarfat eləyir. Deyirəm ya, zarfat eləmir. Deyirəm, nədən açırsın, o necə ola bilər? Dedim, saat 6-da ol filan yerdə görərsən necə ola bilər. Və bax, belə, yəni, bunlar da mənə inanıb. Yəni, başına bilim. Yəni, təsəvvür edirəm, o gecə onlar yatanda üzərinə yuxu getməyib. Adətən, olur axı belə. Özü də, bilirsin, ailəmdə də deməmişəm. Biz gəldik. Deməli, Şuşaya qalxanda, orada maşınlarla qalxdı, orada yerli kimsə də belə onlardan, icra başçısı belə fasonləm, kimsə. Dedi ki, biz maşın hazırlayırıq, dedim, yox, ayağına gedəcək. Bir anı qayıtdı ki, yox, ayağına olmaz. Mən də o vaxtı Moskvadakı səfərə dedim, bura bax, mən bura gəlmişəm ona görə ki, mən bu küçənə ayağına gedirəliyəm. Bu nə deyir desin, mən buradan ayağına gedəcək. O da belə dedi, əşk fərqi nədir, də təhlükəsi, izad, birdən kimsə. Dedim, yox, mən burada ölsəm də ayağına gedməliyim. Və doğrudan da biz elə ayağına getdik, gəldik caminin qabağına.
Çox pis gündəydi o vaxt 2007-də. Baş aydıq, heç içəri girmək də mümkün deyildi də belə. Sonra getdi evə və Bülbülün evinə çatanda görəndə ki, bu abidə ikiyə bölünür. Yəni ev belə halda. Mən də indi kameralar çəkir, onlardan da kimsə var. Özümü saxlamaq çox çətin idi, amma saxladım, nəyəsə. Yəni heykəl güllələndi, oğurlandı və çox təbii ki, yox, o oğurlanan abidə ayrıdır. O ayrıdır. O Bülbülün evində qalan onu parçalamışdılar. Yəni nəyinəsə sındırmışdılar, nə etmişdilər, yəni acıq alırdılar. O biri də o gülləlemiş abidələrə qayıdacaq indi. O da çox maraqlı tarixdir. 2009-da bir də imkan yarandı. Və o vaxtı bilirsiniz, onu da demək lazımdır. O vaxtı biz inanırdıq ki, görüşlərlə, söhbətlə, ziyalıların nə isə bir-biri ilə, təmasları ilə nə isə həll etmək, hansı bir fon yaratmaq olar ki, siyasətçilər bunu... Gözləməyimiz də o idi. Yəni, 27 illik müddət də o idi. Bilirsiniz, hər sahədən öz hökmü var. O vaxtı bunu bizə Avropa Şurası deyirdi. Minsk üçlü bunu deyirdi ki, danışıqlara getmək lazımdır. Bizim birinci səfərimizdən sonra Avropa Şurası bəyanat verdi. Qosdepartament bəyanat verdi. Rusiya Xarici İşlər Nazirliyi bəyanat verdi, yəni dəstək çünki. Yaxşıdır, ziyalılar görüşüb, söhbət ediblər, Ermənistanda görüşüblər. Onlardan sadama bir ümid verir də. Nə isə ümidimiz var idi ki, yaxşı, indi illərlə bir yerdə yaşamışıq da. O vaxtı ümid var idi ki, bəlkə sülh yolu ilə, bəlkə danışıqlarına, bəlkə bu... Aydın şeydir ki, ziyalılar burada heç nə həll etmir. Amma müəyyən bir fon yaradır. Yəni, onu həll etmək üçün görüşür, ziyalılar görüşür, danışırlar və doğrudan biz birinci dəfə gedəndə heç bir belə aramızda nəyəsə bir ağır söz olsun, nəyəsə ziyalılardır da, yenə bu yaradıcı adamlardır, daha yumuşaq, hər kəs başa düşür vəziyyəti, yəni belə bir-birimizə söz atan olmadı. 2009-da biraz artıq gərginlik agresivlik yaşandı, var biraz agresiv. Yəni, onlar başa düşdülər, sonra niyə bu formatı saxladılar? Bunlar dedilər ki, o tərəf dedi ki, Azərbaycan bundan istifadə edir, öz nailətləri göstərmək üçün. Mən dedim, dedilər, Bakı şəhərin dağda ki, pis olsun, Yerevan kimi olsun. Yəni, nə var onu da göstərdik də. Əslində, Azərbaycan tərəfi biz olaraq deyirdik ki, buyurunuz, gəlin. Lab 10 nəfər gəlsin, 15 nəfər gəlsin. Hətta fikrimiz vardı ki, onları Gəncəyə aparaq, Naxçıvan görsünlər ki, Respublika necə inkişaf edir. Ümumiyyətlə bizim ərazilər necə inkişaf edir ki, siz də belə yaşaya bilərsiniz. Bax, bu təfəkkürü yaratmaq üçün. Görsünlər, Bakını görsünlər. İkinci dəfə bizə ilə məşhur futbolçu Eduard Markarov gəlmişdi. İnanın ki, ağladı. Bakını görəndə ağladı bu adam. O vaxtı, yenə deyirəm, Şuşa işqal altındaydı. Biz ora getmək üçün, yenə deyirəm, minalardan yolu təmizlənirdi. Bu səfər isə biz qələbə çalan kimi, xalqın nümayəndəsi kimi, bir Şuşada doğulan bülbülün oğlu kimi gəlmişəm. Cənab Prezident İlham Əliyev xüsusilə qeyd elədi ki, yəni büstləri ora götürmək də məqsəd nə idi? Dəfələrlə təklif olunub o büstləri başqa bir yerlərə qoymaq filan, amma ki, o büstlərin yeri ora idi. Mən sizə deyim, bu da bir mistik. Ünvanına çatmaq. Bilirsiniz də, bu Heydər Əliyevin tapşırığı ilə və onun nəzarəti altında çox böyük çətinliklə bu uzun söhbətdir. Bir verilişə o yerləşməz, bu abidələri biz qaytardıq. Bir dəfə bu söhbət qalxdı və mənə cənab Heydər Əliyev özü, bax, mənə şəxsən dedi ki, yox, bu abidələr necə varsa güllələnmiş abidələr. Onları vaxt gələcək bir Şuşaya aparacaq və Şuşada öz yerində bərpa eləyəcək və gələcək nəsillər bu vəhşiliyi görsün. Və görün bu mistikanı ki, Heydər Əliyevin oğlu İlham Əliyev onun bu arzusunu, onun bu tapşırığını, onun bu nəsiyyətini yerinə yetirib. Və özü gətirib, özü də o şəxsən rəhbərlik edib və onların o üstünü özü açıb. Ailəsi ilə bir yerdə, hörmətli Mehriban xanımla, Leyla xanımla bir yerdə. Bu tarixdir. Bu doğrudan bir mistikadır. Hocam, çox qəribə bir taleyi yaşayırsınız bu anlarda, bilirsiniz, fərqindəsiniz. Yəni ki, misal üçün Şuşa və ərazi bütövlüyümüz bərpa olunandan sonra o torpaqlar bizim üçün nədir? Biz o torpağın bir ovcunun üstündə belə əsirik. Biz o torpağa hər adam toxunsun istəmirik. Yəni,
Bilirsiniz, her şeyin öz zamanı var da, ama Cənab Prezidentin oradan sizə səslənməsi, yəni doğrudan da çox şanslı birisiniz, maşallah. Valla, o özü mən canlı baxırdım. Çox belə, nə deyim. Və yaxşı ki, bu günləri yaşayırıq. Və mənim yaşımda təbii ki, mən hər səhər Allaha dua edirəm ki, mən bu günləri gördüm. Mən bu qələbəni gördüm. Mən Şuşanı gördüm. Artıq orada bərpaçılar atamın evini bərpa edirlər. Layihə bitdi, hər şeyi razılaşdırdı. Artıq iş gedir və mən artıq Şuşaya gedib gəlirəm. Bax, biz Fərqadla bir neçə saat olduq da birinci dəfə gedəndə bu səfər. Fərqadın səhərdən ayağı ağrıyırdı. O sizi necə gözləyirdi, gələsiniz bir yerdə gələsiniz? Biz onunla bir müsahibə etdik. Mən deyirəm, getmişsiniz, gözləri doldu, ağladı, deyir ki, Poladı gözləyirəm. Bir yerdə getdik. Və onun düzü biraz dizi ağrıyırdı. Hələ maşında da belə sidiyə ilə çəkmişdik. Orada ora getdik, bura gəldik, özdə qar idi. Sonra geri dedim, fəqat ayağın nə oldu? Deyir, inanırsan, heç yadıma da düşmədi. Bax, budur. Bütün günü ayaq üstü oldu. Bütün günü ayaq üstü oldu. Və doğrudan bilirsiniz, adam bu... Mən 2007-ci ildə bir ovuç torpaq, o bir ovuç torpağı Bülbülün evindən götürmüşdüm. Özdə belə heç nə yox idi, dəsmala... Belə bağladım, qoydum cibimə, gətirdim, ondan bir ovuç papağın qəbrinə, bir ovuç Uzeyrin qəbrinə, bir ovuç Süleyman Ələsgərovun əsli belə Şuşalı və niyə biz tez-tez papayla da gələndə, sonra özüm də gələndə, Süleyman əmi çox qonaqpərvər bir adam idi. Harada qalırdınız tətillərdə gedəndə Şuşaya, uşaq vaxtı? Orada, o vaxtı, Sovet vaxtı papayla gedəndə qonaq evi var idi, Raykomun bir qonaq evi var idi. Xudmani çox gözəl yerdə, təbii ki, papaya o evi verirdilər. Sonra özüm gedib gələndə orada bir otel var idi, oteldə qalırdıq təbii. Bunun üçün ev, gedin deyirəm, ev nədir ki, iki otaqlı bir verandadı, orada da muzey idi, orada qalmaq olmurdu. Sonra da bu evin, Bülbülün evi var, onun bu tərəfində, mən artıq nazir olanda, biz orada belə bir şey etdikdik, onun üçün ki, orada işçilər var idi, orada bir ştat var idi, 6 nəfər müdür, deməli, qoruyucu, sonra bələdçi, sonra nə bilim, ekskursavod filan, 5-6 nəfər adam var idi, onlar işə gələndə, haradasa oturmalıdırlar, haradasa bir stəkən çay içməlidirlər. Ona görə orada bir belə qarara gəlindi ki, bir balaca bir 4-5 dənə otaq tikək. Sonra mən fikirləşdim ki, əgər otaq tikirlərsə, onu da ikinci mərtəbə eləyək, orada özüm üçün 2-3 otaq eləyim ki, gedib gələndə artıq babanın evində qalım. Və onda biz onu tikdik, qurduq, amma sonra bu hadisələr baş verdi və artıq qismət olmadı. Zümzümə elədi. Yox, mənə bu korrespondent bizi ilə gələn... Mən hiç gözləmirdim orada, kimsə olacaq. Və doğrudan mən saat 5-də durmuşdum. Saat 6-da Fərqat gəldi və biz yola çıxdıq. Mən də maşını özü də belə sürətlə. Sürməyi çox sevirəm. Sükan arxasında saat 6-dan, haradasa 12 üçün gəldik çatdıq. Sonra orada əskərlərlə görüşdük. Sonra gəldi yora və bu korrespondent mənə deyəndə ki, bəs fikirləşdim ki, yağın səs olmayacaq, səs gəlməyəcək. Həyəcanla. Sonra gələ deyirəm, bu Şuşanın havası, bilirəm nə, indi qısa da olsa nəyəsə oxudum. İçəri girdim, orada papağın o 61-ci ildə qadırla ki, 3 dənə böyük ağac var idi. İndi onun biri qalır. Biri, bəli. Mən onu görəndə, valla, billa bu hansısa bir, nə bilim, teatralini pastanovka döyür, elə bil ki, ürəyimdən keçdi ki, papa bu ağaca, balaca olanda da dırbaşırdı ağaca, nə bilim, oynayırdı burada. Gəldi bu, hələ bil ki, bu ağacdan insana güc gəlir. Hələ bil ki, atamı qucaqlamışam. Doğrudan belə qəribə şeylər var ya orada. O torpağın... Özündən hələ bil ki, nə bilim, bəlkə 10 ilə, 15 ilə, 20 ilə cavanlaşmışıq orada bu bir günə. Çox qəribə bir şey. Əslində, belə deyək də, ömrünüzə ömür qatdı da bütün bu məsələlər, bütün bu qələbə. Fakt odur ki, biz bu müharibəni utduq. Hörmətli prezidentimizin çox gözəl sözü vardı. Dedi, mən çox yaxşı bilirəm, harada, nə vaxt, nə sözü demək lazımdır və nə inəmək lazımdır. Son 17 ildə hörmətli İlham müəllimin rəhbərliyi altında belə bir güclü ordu qurmaq, ölkə qurmaq, Bakını dünyanın bəlkə ən gözəl şəhərə çevirmək
Bunu qiymətləndirmək lazım. Siz həm də orada qürurlandınız da. Təbii. Ən vacib, bax, ən yaxın məsələ papağın evini bərpa etmək, Xarı Bülbül Festivalini kömək eləmək ki, Xarı Bülbül Festivali keçirilsin. Və gələcək ildən artıq yol tikiləcək, artıq Füzuli aeroportu başlayacaq işləməyə. Gələn il Bülbülün... Layihələrə baxı, planlara bax. Planlar çox. Çox Allah qurban olum. Çox şükür. Tək ki, qüvvəmiz olsun, onları həyata keçirdik. Belə bu Bülbülün, sevinci bir ömür doya-doya yaşayaq hər bəli, ömür. Bülbülün 125 ili tamam olur. Festivalla bağlı çıxışınız gözlənilir. Konsertdə iştirak edəcəyim təbii, amma orada məşhur mahnılar ifa olunmalıdır da ki, millət tanıyan mahnılar. Sizin səsiniz də duyulmalıdır, mən düşünürəm. Sizin səsiniz çox valih edicidir. Çox sağ olun. Nə bilim, sizin musiqilərə qulaqsan, bugün xüsusilə qeyd edəcəm ki, bugün xüsusilə evdən çıxıb bura gələndə, təbii ki, bilirdim qonaq sizsiz, sizin ifalarınızla gəldim. Nə bilim, o qədər də yaşım çox deyil, amma ki, özümü belə çox uşaq kimi hiss elədim. Saf, nə bilim, səsdə, mahnıda, ifalarda bir məsumiyyət var, bir saflıq var. Çox Allah səsinizə qüvvət versin. Yeri gəlmişkən mahnılarınızın, bilirəm, çox mahnılarınızın müəllifi Fikrət Qoca, Allah ona da rəhmət eləsin. Çox üzüldük. Nə bilim, dəyərlər belədir, birini qazanırıq, birini itiririk. Çox təşəkkür edirəm studiyamıza gəldiniz. Bizi xoşbəxt etdiniz. Bu veriliş də belə bir tarix veriliş oldu. Çox sağ olun. Uğurlar sizə, Polad müəllim. Allah sizə can sağlığı versin və Polad kimi möhkəm ömür versin. Qeyd etmək istəyirəm ki, studiyada qonağımız Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri Polad Bülbüloğlu və eyni zamanda Şuşa qəlbli Polad Bülbüloğlu idi. Bəli, mən səfir kimi gəlməmişəm. Mən bir Şuşalı kimi gəlmişəm. Şuşalı gəlmi kimi gəlmişəm. Təşəkkür edirəm. Çox sağ olun.